Azərbaycanın şəxsiyyətinə salam. Ölkə prezidenti İlham Əliyevin sələn janına əsasən məhkum edilmiş bir sıra şəxslərin əf olunması ilə bağlı xəbər təbii ki, hamını sevindirir. Həm ona görə ki, bu insanların yenidən yeni və tamamilə təmiz həyata qayıtması ilə bağlı şansları var. Digər tərəfdən, bir sıra həmin o məhkum olunmuş şəxslər çox gözəl başa düşürlər ki, məhbəs həyatı nədir və bundan sonra o düşmək heç ağıllarından belə keçməz. Pisəzə bu məqamlar həddən artıq çoxdur və məhz həmin o əfsanə cəmininin imzalanması bir tərəfdən insanlara verilən ikinci bir həyat şansıdır. İkinci, üçüncü tərəflər nədir? Bütün bu məsələlər barəsində mütləq danışacağıq. Elə ona görə də real intervidə Yazıçılar Birliyin rəisi və F komissiyasının üzvü Rəşad Məcəl bizimlə bir yerdədir. Rəşad bəy, hər vaxtınız xeyir. Hoş gördük, hoş gördük. Rəşad məm 625 nəfər məhkum əfvollub və bu ama qədər sizin komissiyanın işi uzun müddət davam elib. Hətta mənim yanımda bir dəfə də həmin komissiyanın üzvlərinə də zəng eləyəndə deyirlər ki, biz komissiyamız işləyir, gələ bilmirik, üzr istəyirik və belə başa düşdüm ki, bu dəfə də iş çox gərgin olub. Çox. Əvvəla on deyim ki, keçən il pandemiyə səbəbindən ƏF komissiyası toplaşmadı. Ə, və ə, çoxlu müraciətlər baxılmamış qaldı və ötən ilin sentyabr ayında əf komissiyasının yeni tərkibi təyin olundu. Komissiyanın sədri Prezident Administrasiyasının rəhbəri Samir Nuriyev təyin olundu və yeni üzvlər təyin olundu. Və bizdən də ictimaiyyətdən çox tez-tez maraqlanırdılar, müraciət edirdilər ki, əf nə zaman olacaq? Hı. Yeni ildəmi olacaq? Hı. Amma adətən Noruz bayramlarında olurdu. İndi deyəcəm bilirik ki, azbəzdə 60-dan çox əf ə, sərəncamı imzalanıb və bir ay təxminən öncə əf komissiyası öz işinə başladı. Pandemiya səbəbindən qrup halında vətəndaş hüquq mühafizəsinin nümayəndələri, biz bir qrup halında 4 nəfər bir otururduq. Milli Məclisdən üzvləri Milli Məclisdə və hüquq mühafizə orqanlarının rəhbərləri, komisiyanın digər üzvləri və dəvət olunmuş şəxslər də yenə deməli onlayn şəkildə, virtual şəkildə qoşulurdular komissiya bu mənada elə ilk iclası təxminən 5 saat davam elədi. 5 saat iclas oldu və sonrakı iclaslar da 3 saatdan az olmayaraq davam elədi. 1000-dən artıq müraciətə baxdıq. Və bu müraciətlərin hər biri də müzakirə olunurdu, səs verməklə münasibət bildirilirdi sonunda. Ona görə də istər istəməz e, vaxt e, çox aparılırdı. Əfv komissiyasının mahiyyəti budur ki, Əfv komissiyasında e, müxtəlif e, iqtisayatin müxtəlif təbəqəsinin nümayəndələri var. Həm e, təq ki burada mərhəmət, humanist iş, e, mövqədə duran iqtisayatin nümayəndələri, vətəndaş cəmiyyətinin nümayəndələri, həm parlamenti təmsil edən millət vəkillərinin nümayəndələri, eyni zamanda hüquq mühafizə orqanlarının rəperləri ki, onlar da e, daha məsələn dəqiq bilirlər, tutaq ki, hadisələrin, cinayət baş verən cinayətlərin mahiyyəti, məğzi. E, həmçinin Komissiyanın iclaslarında Azərbaycanın baş prokuroru, Azərbaycan ali məhkəməsinin sədri və bu ildə bu ildən də insan hüquqları üzrə müvəkkil iştirak eliyirdi. E, dediyim kimi e, bu komissiya çox məhsuldar işlədi. E, bir az nigarançılıq var idi ki, komissiya e, bu işləri Novruz bayramına qədər çatdıracaq mı? E, çünki işlər həddindən artıq çox idi. 1 martın 17-sində axırıncı 10-cu iclas oldu Hı -hı. və onlarla da işimizi yekunlaşdırdıq. Digər prosedurlar həyata keçəndən sonra cəyahat cənab prezidentə təqdim olundu və cənab prezidentə də təşəkkür edir ki, qısa müddətdə sərəncamı imzaladı. 625 məhkum ailəsi sevindirdi. Bu minlərlə insan deməkdir. Elə bilirəm ki, bu bizim Novruz bayramı ərefəsində, həm Novruz bayramının bu savab, xeyirxahlıq, mərhəmət missiyasının nümayişi kimi cənab prezident tərəfindən böyük bir addım oldu və e, bu e, məhkumların yaxınları üçün, doğmaları üçün, ətrafında on, onları gözləyən insanlar üçün də böyük bir sevinç bəxş elədi. Bir qayda olaraq belə komissiyalar keçiriləndə, bəlli məsələdir ki, burada dediyiniz kimi həm humanizm nöqteyi-nəzərindən yanaşma var. Bilirəm ki, məsəl yazıçılar birliyinin katibi sırf humanist nöqteyi-nəzərdən <laughs> məsellərə yanaşacaq, amma digər tərəfdən məsə həmin o komissiyada eyni zamanda hüquqşünasların da varlığı bəlli məsələdir, mütləqdir. Mənə hansı məqam maraqlıdır? Humanistin və qanunun keşiyində dayanan bir şəxsin bir nəfəri azadlığa buraxmaq üçün müzakirədiyi, mübahisətdiyi, bilməmək orda hər halda hansı terminlə istifadə eləyirlər, amma hər halda insan hüquqları, məhkumun şəxsiyyəti, vəzifəsi, onun ə, çəkdiyi cəzanın üçdə iki anlayışı var idi. Yüngülləşdirici hallar, ailə vəziyyəti, konkret olaraq hansı bir şəxs üzərində götürəndə o proses mənə maraqlıdır. Düz ha. onu üz istirəm. Ona görə də soruşmuram içimə. Əstaflılara düşməyi niyyəti var, yox, qətiyyə. <laughs> Amma hər halda. Bilirsiz necədir? İndi e, orda ƏF e, komissiyasına fərdi də müraciət Hı. və fərdi də müraciətlərə baxılır. Orda da hər bir e, deməli e, məhbusun e, deməli baş verən hadisə, cinayətin fabullası, bunun özünün bioqrafiyası, əvvəl məhkumluğu olub yoxsa yox. Sonra bu cinayət işi ilə bağlı şikayətçi var yoxsa yox? Hə. Barışıq var yoxsa yox? Ağar e, ziyan vurulubsa, zərər vur ödənilib yoxsa yox? Bu kimi hallar. Sonra bunun e, davranışı, e, deməli, həbsxanadan bu e, rəy verilir. Bu ha, törətdiyi hadisəyə görə peşmandır yoxsa yox? Hə. Özünü necə aparıb yoxsa yox? Və bir, həm prezident administrasiyasının iki şöbəsi, həm hüquq e, mühafizə orqanlarının rəyləri bütün bu rəylər cəmləşir və ə, əvvəldən də materiallar bizə təqdim olunur və hər kəs öz baxışınla indi bəziləri olur ki, şəxsən bizə müraciət edirlər, biz məlumatlı oluruq, amma o hüquq mənzur orqanlarının rəyləri ilə bir yerdə tam şəkildə ə, təsəvvür yaranır. Düzdür, mən orada komissiyanın içində belə daha çox ə, məhbusun əhf olunmasına çalışıram. Xüsusən də o yol nəqliyyat hadisələri ilə hə. bağlı mən təklif verdim. Xeyli bizim məhbusların azad olunmasına ə, müsbət münasibət bildirildi. Bu ehtiyatsızlıqdan olan cinayətlərdir və barışıq olur. Tutaq ki, bu zaman ə, məsələn əhvl olunması mümkündür. Amma elə cinayətlər var ki, məsələn onların ümumiyyətlə e, heç əfsərəcəmə salınması e, məsləhət görülmür. Hə. Məsələn, e, narkokuryerlər, hə. insan alverilən məşğul olanlar, narkotiklər e, qulduruluq yolu ilə, hə. məsəldir, bu tiplər var. Amma biz buna baxmayaraq hamsına baxırıq və e, lap, e, ölüm hökmünün e, və ö, ö, ölüm hökmü vaxt ilə vaxtıyla e, cəzalandırılmış, sonra 98-ci ildən sonra ömürlük həbslə əvəz olunmuş həbslərən də müraciət olur. Hmm. Məsələn, bu dəfə də xeyli 70-ə yaxın ömürlük məhbusun müraciəti var idi. Məsələn, biz onun üçünə deməli hmm. müsbət münasibət bildirdik, yəni cəzasını dəyişdirib 25 il həbslə əvəz elədik. Aha. Amma bilisiz, bax məsələn ömürlüklərdə baxırsan ki, bir adam 25, 30, 31 il həbsdə yatıb və fikirləşirsən ki, bu həbsxana illəri bəlkə onun da indi həyatının yarıdan çox hissəsini aparıbdır və qəmalt cinayətin fabullasını oxuyanda hə. adamın e, qanı donur. Bilirsən, heç bir mərhəmət və humanizm e, yer qalmır. E, və yaxud qadınlarla bağlı istəyirsən ki, qadınlara qarşı daha humanis və mərhəmətli mövqe keçirəsən, e, mümkün qədər də komissiyalar işləyir bu. Amma qadınların törətdiyi elə cinayət var ki, məsələn, qan donduran cinayətlər də orada da mümkün olur bu mənada fərdi şəkildə məsələn hər e, dediyim kimi biz məsələn ha hadisiyə baxırıq humanizm mərhəmət tərəfdən amma e, Daxili İşlər Naziri, Dövlət e, Təhlükəsizlik Xidmətinin rəhbəri, bunlar e, baş prokuror, bunlar e, o kriminal tərəfin görürlər və bu adamın tutaq ki e, kriminal olub olmadığını, islah olunub olmadığını daha yaxşı bilirlər. Ona görə vəhdət yaranır. O vəhdətin nəticəsində də bax belə bir siyahı üzə çıxır. Bu dəfə məsələn həm də biz təxminən 98 məhbusun cəzasının çəkilməmiş hissəsinin yarısıya də hə. azaldırdı. Bu da məsələn indiyəcən az azı olurdu, amma bu da müsbət hadisədir ki, onlara bir çoxlarına ümid verilir və özlərini daha yaxşı məscəddə aparsalar, məhkəmə yolu ilə də azad olmaq şansı yaradır. Eyni zamanda biz indi burada 625 məhbusi şamil olduğunu deyirik. Bu əslində qalanda bizim müstəqillik dövrümüzdə ən çox ə, deməli cümhuriyyətin 100 illiyi ilə bağlı 2018-ci ildə də 600-dən çox olmuşdu əv, ə, siyasi Burda biz 625-dən əlavə ƏF əl komissiyası tövsiyə verdiyi nazirliyinə Hı -hı. təxminən 20-dən çox belə hal oldu ki, e, deməli cəzanın sonuna 1 ay, 2 ay, 3 ay qalıb. Hə. Onları əfə salmaq yox, onları elə məhkəmə yolu ilə vaxtından əvvəl e, azad eləmək. Bu mənada təxminən bir 20-dən artıq məhbus da ki, artıq heç əfsərə incəmiləcən ƏF komissiyasının tövsiyəsi ilə tövsiyəsi ilə azad olunmuşdu. Yəni bir xeyirxah bir mis adi, amma eyni zamanda bir insan kimi də ƏF komissiyasının iclaslarından sonra adam mənəvi bir ağır yük keçirir. İnsan taleləridir. Səsəsi yaxşı hə. görmüsüz, orada daha da yüngülləşməyə olmaz. Bilirsiz, axı hamını azad eləyə bilmirsən, mümkünsüzdür. Hə. İkincisi də ki ə o insanların taleylərinə baxırsan təsəvvür elə ki 131 gündə əgər bir neçə saatlıq iclasa baxırsansansa onun hərəsi bir cinayət hekayəsi hərəsi bir tutaq ki romandır insan taleyidir. Və o da istər istəməz süzülürsən e, beyninə, ruhuna, insan taleylərinə acmaq baxımından e, təsir eləyir. Amma bir də var ki, məsələn, o, o insanlara cinayət e, məcəlləsinin maddəsi kimi baxsan, soyuq qanlı baxsan, həm də elə baxa bilmir bu mənada. E, hər halda ƏF Komissiyasının komissiyasının üzv olmaq çox e, belə e, yüksək e, məsuliyyətdir. E, eyni zamanda da e, insan üçün e, bir biraz bir mənəvi əzabları, ağrıları da olan ağır bir prosesdir. Deməli hər bir halda həm də yazıçılar birliğinin üzvü kimi sizin bu F komissiyasında işləmək eyni zamanda bir material də əsinə qalsa. Çünki o o bağımla mənə tez-tez suallar verirlər ki, məsələn, indi bizim yazıçı həmkarım mənim üçün Gic Abdullayevin bu hmm. detektiv romanları, hmm. onların bir çoxları yazıcı üçündə bu ə, məxəzdir. Əslində doğrudan da elədir. Məsələn, birdən elə hadisələrlə rastlaşırsan ki, o hazır bir romandır, hazır bir hekayədir və ə, heç bəlkə də dünyanın hansısa bir ən məşhur yazısının bacara bilməyəcəyi orda real hadisələr ə, olur. Bu mənada görürük elə Əf komissiyasında məs yazıçıların təmsil olunmasının da belə bir ə, anlamı bax burdadır. Vaxtilə bizim rəhmətli Vaqif Səmədov, sonra Zəlmxan Yaqub, onlar komissiyada üzv olmuşdular və bu ənənə də ə, davam eləyir. Bu mənada ee bizə də müraciət edənlər daha çox olur. Məsələn, bu komissiyanın həm yeni üzvlərinə, həm ümiyyətlə komissiyada ictimaiyyətin nümayəndələri olan şəxslərə daha çox müraciət edirlər, çünki biz daha əl çatımlıyıq. Məsələn, jurnalistlərla bağlı görsən, hər komissiya üzvlərinin heç də hamısına əlaqə saxlamaq mümkün olmur, amma ə və mən bir ə, həmkar kimi daha tez məni tapırlar, daha tez məndən ə, soruşub nəcə cavab almağa çalışırlar. Amma mən hər halda bu işdən ə, bir qürur duyuram ki, insanlara ə, biz kömək elədik, insanların məsələn bu cür sevincinə səbəb olduq və dediyim kimi ə, cənab prezidentin humanizm, mərhəmət missiyası ki var, bu həmişə biz bunun şahidi olmuşuq cənab prezidentin xarakterində də bu Ə, özünü biruzə verir və bu bu da onun ə, növbəti bir nümayişi oldu. Novruz bayramı ərəfəsində və mən ə, təbrik edirəm o məbucuların qohumlarını, yaxınlarını və cənab prezidentə də təşəkkür edirəm ki, belə bir şərəcəm imzaladı və bu qədər insanı sevindirdi. ƏF komissiyası işləyir və ə, həmin bütün işlərə insan tələllərinə baxır digər tərəfdən ölkə prezidentinin mərhəmli olması burada həm də özün, onda biruza verir ki, o birbaşa imzasını atır. Heç kimin adı məbələ başa çıxır ki, geri qaytırmır. Bu dövlətin, dövlətçiliyin, komissiyanın, hə sizin komissiyanın üzvlərinin ümumiyyətlə o işdə olan hər bir şəxsin əməyinin və eyni zamanda vaxtilə cinayət törətmiş şəxsə qarşı olan bir humanist addımıdır. Mə şey, sizə fəşiyəşirsiniz əks tərəfdə. Məs həmin o sizin azadlığa çıxmasını istədiyini şəxslərin özləri nə dərəcədə böyük məsuliyyətin altına özləri girdiklərini anlayırlar. Çünki siz dediniz ki, problem yoxdur, gəl yaşa. Təzədən həyat olur. Əf birisi müraciət əsasında olur. O müraciətlərdə də adətən məhbus və yaxud məhbuzun yaxın adamları onun hisslərini və cinayət barədə məlumat verirlər və biz də şübhəsiz ki, orada e, cinayətə baxır da. Məsələn, elə cinayət olur ki, durdan da heyrandənirsən ki, bu buna hər halda e, daha e, sərt bir e, qərar çıxarılıb. Məsələn, elə cinayət var ki, məsələn, mən özüm də baxmayaraq tərəddüd eləyirəm. Məsələn, bir neçə bizim həmkarlarıma sual verdim ki, baxın, e, oğul atanı qəddarlıqla öldürüb və mülkiyyətinin ələ keçirilməsi ailə daxilində münaqişədə ana indi müraciət edib mərhəmət istəyir. Bibi atanın bacısı isə şikayətçidir. Bax indi burada e, hansı qərar verməyə olarm? Məsələn, e, elə e, sual qarşısında qalırsan ki, doğrudan da bilmirsən də, ananın e, tutaq ki, müraciəti anıya mərhəmət göstərəcənsən, <coughs> yoxsa <coughs> bu atanı qaddarlıqla öldürən oğula qəzəbini, nifrətini bildirəsən, yoxsa atanın bacısı zərər çəkmisin bacısı, yəni öldürənin bibisinin şhayətini nəzərə alasa. Bu mənada belə məqamlar çox ə, olur və bu bu da xeyri belə hallar müzakirələrə səbəb olur. Ümumiyyətlə hər bir insan ə, fərqli baxışları ola bilər. Mən bu hadisəni məsələn 5 nəfərdən soruşdum, 5 fərqli cavab aldı ə indi ona görə də bax ə, dediyim kimi çox məsuliyyətli işdir. Emosionallığa da yer var. Emosional da olmalısan, amma soyuq qanlı da olmalısan. Bunların içərisində elə bir ortaq məqam, bir balans yaranmalıdır ki, heç kim narazı qalmasın. Yəni əgər bu cinayətdən ə, bu əhvləndən bir siyasətə adı düşən məhbusdan çıxmasından, azadlığa çıxmasından kimsə narazı qalacaqsa, ə, bu artıq əfkomissiyasının işinin belə yüksək səviyyədə olmasını göstərir siz deyil. Ona görə də birinci növbədə çalışılır ki, şikayətçi olmasın, narazı qalan olmasın, barışıq olan hallarda daha çox deməli əfə müsbət münasibət göstərilir. 625 məhkum əfverilib. 625 nəfərin həyatına baxmısınız. Ən yadda qalan ki orda siz həqiqətən tərəddüdün içində qaldınız ki, mən buna nə deyim, hansı bir öz şəxsi hansı qərarımı verim. Bilirsiz, bax məsələn mən indi birin bari sizə dedim indi hə? bu bu məsələni. Düzdür, heç onun deməli orda elə bir tərəddüd olmadı komissiya üzvlərində və mənfi münasibət göstərildi ömürlük məhkuslarla bağlı. Hə. Bax orda çox tərəddüdlü məqamlar olur. Biz dün, məsələn biz bu ömürlük 25 ilə cəzaya e, dəyişilməsi məsələ bağlı 3 nəfəri eee o ona deməli cəzanı dəyiştdirdik. Amma eyni zamanda da bilisiz bir hə, ə, məqam olur ki, dediyim kimi bə, bəzən görürsən ki, sərt qərarlar olur. Cinayət məcəlləsi də məsələn 20-25 il əvvəl daha sərt idi, sonra biraz yumşaq yumşaltdılıbdı. Bu mənada ə, tutaq ki, əgər bu cinayəti ə, 15 il qabaq etsə, ə, tutaq ki, bu 15-20 il, 14-20 il arası, ə, arası ə buna həbs düşürdü hə. amma ə, ə, əvvəllər ölüm hökmü ilə və yaxud ömürlük həbslə cəzalandırılıb. Belə hallar nə nəzərə alınır. Dədim ki, ən ə, məsələn özlə səs vermə ilə idi hə. də bizim. Məsələn bir neçə məqam oldu ki, ə, sə ə, səs vermədə demək olar ki, komissiyanın fikirləri yarı bayarı ayrıldı. Yəni hə. xüsusən bu dediyim ə, öbürlüyün 25 ilə dəyişdirilməsi ilə bağlı iki nəfərin işərisində fikirlər haçalandı və mənfi qərar qəbul olundu. Hər bir halda çətindir. Mən özümü məsələn deyirəm, bir təklif verdim, orada baxıram. Məsələn dedim ki, bu işə baxaq. Kənddə deməli qonşunun evinə deməli girib ə e, gör inəkləri oğlamaq istəmiş amma faktiki 2 hündürdüş qovurub 60 manata. Çıxanda da anteniya, televizor antenasına dəyib 15 manat da anteniyaya zərər vurub. Səsə 73 yaşlı qadın çıxıb və bu o, qadına qarşı da zorakılıq hə, göstərilib. Hə. İndi orda məsələn mənim fikirləşdim ki, 6 ildir həbsdədir. 8 ildir necə buna <laughs> deməli həbsdəsiz azı. Mənim <laughs> kirayəçim ki, hər halda burada şikayətçi yoxdursa, bu qadın da şikayət etmirsə, barışıblarsa, indi bir kənd yeridir. 2 hündüşkiyə görə bu 6 il yatmaq hər halda çoxdur da. Özdə bu peşəkar oğru da deyil də. Hə. Yaxıncı kənddə indi bu abı inəkləri oğurayacaqmış, amma orada da sual doğdu ki, yaxşı bu inəkləri götürüb kəndin ortasına necə aparacaqdı? Görəcəydilər axı. Yəni nəticə məududur ki, in, iki indi ikinci düşgəyə görə 5 ildir, 6 ildir bu həbsdə. Ona görə də ümumiyyətlə həmin qanun pozuntularından uzaq dayanmaq hə, lazımdır, hə. nə olur olsun. Hə. Mən minnətdaram sizə Rəşad mənim, çox sağ olun. Buyurun, olur, çalışdım ki, indi maraqlı məqamları deyim ə hər halda hesab edirəm ki, cəmiyyətdə böyük reaksiya doğurdu bu əfsanəncama. Hə. Mən bir komissiyanın üzvü kimi və ə, jurnalist kimi son 3-4 ayda, demək olar ki, hər həftə bu sualla rastlaşırdım ki, əf olacaq mı? Əf gözlənilirmi? Və şükür ki, oldu gözəl bir ə, Noruz bayramı ərəfəsində ə, bir daha cənab prezidentə təşəkkürümü bildirirəm. Minnətdaram. Sağ olun. Yaşılçılar Birliğinin katibi, ƏF komissiyasının üzvü Rəşad Məcid real intervyuda biz ilə birlikdə idi, bir yerdə idi və hər bir halda indi Rəşad Məcidlə danışanda baş verən hadisələri təsəvvür eləmək belə istəyirəm, amma yenə də nə olursa olsun bir məqam gözümün qabağını kəsir və deyir ki, olmaz. Qanunu pozmaq olmaz. Nə olursa olsun qanunu pozmaq olmaz. Çünki Cinayət Məcəlləsi çox sərt məcəllədir. Ya oynayıb izlədiyim maçı heç bir məsləhət görmürəm. Salamat qalın, əsas odur.